Salam. Her vatanın seyri olsun. İşgal altında olan Qarabağ ve Azerbaycan parlamentindeki mevcut vəziyyət. Her bir halda bu kısa formada hem Qarabağdakı hem de Azerbaycan parlamentindeki vəziyyətləri, yəni mövcud vəziyyətləri real olarak kısa bir müddətə sizlərlə dərdimizi bölüşdürmək fikrində. Heç kəsə sirri deyil ki, erməni terrorçuları Dağlıq Qarabağ və onun ətrafında işğal etmiş olduqları rayonlarımızda bütün beynəlxalq hüquq normalarına və beynəlxalq komissiyalara tüpürərək, sözün əsl mənasında hayxırıb tüpürərək qanunsuz məskunlaşdırma aparırlar. Qısaca izah edim ki, beynəlxalq hüquq normaları və qoşulduğumuz beynəlxalq komissiyalara görə hər iki tərəfin qoşulduğu, həm Ermənistanın, həm Azərbaycanın işğal ərazilərində qanunsuz məskunlaşdırma aparılması qadağandır. Lakin ermənilər hər qanuna tüpürdüyü kimi beynəlxalq hüququn və beynəlxalq komissiyanın bu tələblərinə də tüpürürlər, qanunsuz məskunlaşdırma aparırlar, öz başına tikinti işləri aparırlar. Bir sözlə, artıq orada işğal ərazində elədikləri nəinki təkcə Azərbaycana, bütün dünya məlumdur. Mən demirəm, Milli Məclis bu haqda bəyanat yaymayır. Lakin iş bəyanatdan getmir. Bəyanata həmişə demişəm, kimin bəyanatı olur olsun, istəyir müxalifətin, istəyir laf belə haranın olur olsun. Bəyanata dünya ictimaiyyəti Əbdürrəhman meyvəsi vermir. Vermir də, bunu zorla deyəsiniz verir. Vermir də, bəyanatı Əbdürrəhman ağacına mindirən yoxdur. Azərbaycan parlamenti isə bu yaxınlarda formalaşdırdığı 125 nəfər deputatdan ibarət əyləşdilər orada. Bildiyiniz kimi, əvvəllərdə də müraciət etdim, Qarabağdan seçilmiş deputatlara müraciət etdim, ad-bad hamısını sadaladım və xahiş etdim ki, bir vətəndaş kimi, bir seçici kimi nə etsinlər. Amma etmədilər. Yenə işləri, peşələri hansısa belə saatlara çıxıb, ekranlara çıxıb, boş-boş, həqiqi mənada boş-boş narazı qalırlarsa, mən onlara o danışıqların, o dırnaqarası müsahibələrin səmərəsiz bir danışıq olduğunu sübut etməyə hazıram. İstədik, o buna görə heç biri küsməsin. Niyə küsməlilər ki, mənim yurdum yuvan dağılır. 30 ildir mənim elim obam səfərlənib bu çöllərə. Niyə küsməlilər ki? Qaldı da ki, niyə də küsməyə haqları var ki? Milli Məclisin parlament sədrini mən internetdən götürmüşəm. Bax, orada kompüterimdə, səhifədədir, oxuyuram oradan. Parlamentin sədri aylıq əmək haqqı 7.424 manat. Sədrin birinci mavini 6.680 manat. Sədrin mavini 6.308 manat. Komitə sədri 5.940 manat. Komitə sədrinin müavini 5.568 manat. Sıravi deputat 5.196 manat. Sadaladığım rəqəmləri internetdən götürmüşəm, bax, kompüterdə gözümün qarşısında da oradan oxudum. Hamıya. İndi gəlin, həmin əmək haqqıların müqabilində hələ bu aylıq əmək haqqıdır. Hələ bu nizamiyyət xərcləri, yay məzuniyyət, kefdama xərcləri, nə xərcləri, filan xərcləri gəlir
illi hesabatla ayda iki o kadara çatır. Gelin süreşek. Sutkada 24 saat sərnişin daşıma nəqliyyatında 24 saatin 16 saatini dayanmadan işleyen sürücüləri. Bax, hansı ki bizləri başlayırlar nəqliyyatla. Gəlin həmin sürücülərin aylıq qazancını düşünək. Görək, Milli Məclisin həmin şəxslərinin əmək haqqısı o sürücünün əmək haqqısından neçə yüz dəfə yüksəkdir. Gəlin müqayisələndirək xəstəxanalardakı tibb bacılarının əmək haqqını, müəllimlərin, mühəndislərin, tikindidə işləyən fəhlələrin, yol tikintisində işləyən mühəndis və fəhlələrin və sairlərin düşəni süpürən 70 yaşlı pensioner qadınların, bəli, düşəni süpürən 70 yaşlı pensiyaçı qadınların və yaxud da 50 il böcək kimi işləyib bu devlət üçün, bəli, bu devlət üçün işləyib pensiyaya çıxmış pensiyaçıların aylıq pensiya qazançlarını müqayisələndirək Milli Məclis üzvləri sizin qazançlarınızla. Görün, neçə yüz dəfə yüksək əmək qalırsınız onlardan. Və əvəzində dəfələrlə mən son 5 ildir çır-çır-çırırıram. Milli Məclisdə bugünə qədər də işğal əraziləri haqqında qanun qəbul edilmir. Edilmir. Nitoşluğa edilməyib. Edilmir. Qəsdən edilmir. Qəsdən edilmir. Elə arada bir deputatlar var, bir 5-6 nəfər deputatdır ki, elə iş peşə onların da qəzetlərdə, saytlarda, maytlarda danışmaq, şəkilin yapışdırmaq, dünən bir cür demək, bugün onun ziddinə demək, səhər dünən dediyinin ziddini danışmaq, bax budur, gözümüzü açandan gördüyümüz budur. Qardaş, siz niyə belə edirsiniz? Niyə belə edirsiniz? Mən də deyim ki, erməni Cəbrayılda və yaxud da Ağdamın Şelli kəndində qanunsuz məskunlaşma aparır, sən də deyin. Mən də bunu öz bu kasıb ekranımdan deyirəm, dəqiqədə bir söndürtdüyünüz ekranımdan. İmkan da vermişsiniz ki, dərdimi deyir. Gah nə bilim, səsləri vurdurursunuz, gah efirə dayandırırsınız. Özünüz də gedib hansısa bir jurnalçının qarşısında oturub, selfinizi də yapışdırırsınız ora və başlayırsınız. Dünən bu cür, səhər başqa cür deməyə. Nə vaxta qədər belə olacaq? Mənim də deməyimlə, sizin deməyinizin arasında fərqi nədir? Mən də buradan deyim, siz də gedin saytdan, jurnallardan deyin. Niyə onu Milli Məclisdə konkret o 125 deputat ayağa qalxıb təpiyi yerə döymür ki, biz təcili olaraq Qarabağda işğal əraziləri haqqında qanun qəbul etməliyik. Niyə bunu eləmişsiniz? Qanun yoxdur bugünə qədər. Ona görə də Həsən Soxtu dərmanıdır. Kim istəyir, hərlənir Ermənistan ərazisindən, ya İran ərazisindən və yaxud Gürcüstan ərazisindən keçir Ermənistanı, oradan da gəlir Qarabağa. Kim istəyir? İstənilən insan, dəfələrlə ermənilər özləri də sizin kimi oturub qəzetdə, jurnalda, nə bilim, ekranda bəyanat veriblər ki, devlət rəhbərliyi səviyyəsində. Kim istəyir? Buyursun, gəlsin, Qarabağın qapıları onun üzünə açıqdır. İstəyir investorlar gəlsin, istəyir turistlər gəlsin, necə də ki gəlirlər, gedirlər. Mənim yurduma yubama, İngiliz John Ankel, oradan burur gəlir, gəzir orada, əlində əsası, çiynində nə bilim, əbası. Mən də ora gedəndə mənim qabamı qoşun ləşkər tökürsünüz ki, qayısın geri. Deputat deyir ki, hara istən, hara idim, hara idim, ayə.
Dedim, sen de bildin ki seni deyirəm, bu cemaat da bildi ki mən hansı deputatı deyirəm. Ne vaxta kadar böyle olmalıdır? Niye çarladı, fərəmlədi, öldürsünüz ha, bu cemaatı? Ne vaxta kadar onlar öz kefinde olacak? Milli Məclisin o boyda ayda əmək haqqısı alan deputatları da elə iş peşə yalnız qəzetdə ya jurnalda müsahibə verməyinə keçəcək. Milli Məclis qanun qəbul edici orqandır. Mənim vətənimin əraziləri, ərazi bütövlüyü pozulub, işgal edilib. Orada beynəlxalq konvensiyanın tələflərinin, beynəlxalq hüququnun tələflərinin ziddinə olaraq qanunsuz məskunlaşdırma aparılır. Niyə bugünə qədər siz o işgal əraziləri haqqında qanun qəbul eləmirsiniz? Çətindir o qanunu qəbul etmək. Bilmirsiniz, hansı qanunlar əsasında o qanunu qəbul etməlisiniz? Elə qəşə bilirsiniz. Elə qəşə bilir. Bilmirsinizsə, niyə əyləşmişsiniz orada? Bu devletin büdcəsindən hər ay hər biriniz o boyda əmək haqqıları alırsınız. Hər birinizin də həmişə deyirəm, mən paxıl insan deyirəm, Allah balalarınızı xoşbaxt eləsin, Allah varınızı, devletinizi ondan da, bax bu günə olandan da daha çoşuq eləsin, bol eləsin. Amma bunun bir nəticəsi olsun, qardaş, 70 yaşında pensioner qadın səhər saat 5-də durur, ta axşama qədər o kişələri süpürülür. Biri maşın vurur, öldürür. Biri maşın vurur, şikast edir. Aldığı da nədir? 125 manat ayda əmək haqqı. Üstə gəl, ayda 230 manat pensiyası. Görün, sizin ayda aldığınız əmək haqqı həmin riskli işdə işləyən 70 yaşlı pensioner qadının əmək haqqısından neçə yüz dəfə yüksəkdir. Siz onu nə tər alıb xərcləyə bilirsiniz? Nə tər alıb xərcləyə bilirsiniz? Mən demirəm, Milli Məclisdəki iş süpürgəçilikdən asan dişdir. Demərəm onu. Ona görə ki, az çox təsəvvürüm var. Qanunla işləyən bir orqandır. Beyin gedir. Zəhmət çəkir. Saatlarla, günlərlə, aylarla qanunları vərəqləyir, araşdırır, axtarır, əsaslandırır və nəhayət konstitusiya əsasında beynəlxalq konvensiyaya uyğun qanun qəbul edir. Qardaş, sizin Qarabağda işğal əraziləri haqqında qanun qəbul etməyiniz beynəlxalq hüququn, Azərbaycan konstitusiyasının, qoşulduğumuz beynəlxalq konvensiyaların hansının ziddinə olar ki, siz o qanunu qəbul etmirsiniz? Nə rüsvayçılıqdır bu? Nə biabarçılıqdır bu? Dünən, dünənə qədər müharibəsiz Qarabağı azad etmək mümkün deyil deyən deputat dünən çıxıb növbəti bir jurnalxanada müsahibə verir ki, hal-hazırda Azərbaycanın müharibəyə sıxmaq, təhrik etmək birbaşa aparar Azərbaycanı kapitulyasiya. Bəs bura bax, görüm. Mən neçə müddətdir özümü burada lezvalayırdım. Mən özümü lezvalığı çəkər kişi dünya durumunun, dünya siyasətinin, dünya hərbi vəziyyətinin hazırki zamanında Azərbaycanın müharibə deyə Qarabağ müharibəsinə qoşmaq birbaşa Azərbaycanın kapitulyasiya təhlükəsi qarşısında qoymaqdır. Kapitulyasiyanın da nə demək olduğunu Kəbləmüsü ilə Kəblə Fatmanisiyə izah eləmək olmur. Çünki o kapitulyasiya görməyib, eşitməyib, alın yerdə olub, qalan yerlər göydə olub, elə təfəkkürü ol. O təfəkkürlə də yaşaya-yaşaya gəlir çıxıb bu günə. İlhaqın rəsmiləşdirilməsinin günövrəsində kapitulyasiya durur.
Katılıyor ise muharbanı uzmaktı. Nece ki 92'de ne bileyim filanda edahurru eledik yettik koyduk bugüne. İndi de edahurru eylesek bundan beter güne koyacağız. Beynalxalq hüququnda muharibə başlamışsan qardaş, uduzmuşsan torpaqlarını. Bəs salam ilhaqa getməli o torpaq, qaytarmıram. Bu faktın qarşısında qoymaq istəyirsiniz. Mən bunu son 5 ildir qışqırıram, deyirəm, öz də sənin yanında demişəm, ay deputat. Mən o qışqırdıqsa, o tədbirdə, hərçəndə mən tədbirbaz deyiləm, dəvət edilmişdim. Mən qışqırdıqca vallah sağından solundan mənə Lenin burjuaziya baxan kimi baxırdınız. Durur da internetdə. Durur YouTube kanallarında, sair kanallarda. Bəs indi nə oldu? Gəldiniz məndənə. Hələ çox gələsiniz. Mənim dediyimə çox gələsiniz. Sadəcə olaraq pişik kimi arxanızı yerə vermək istəmirsiniz. Və yaxud da dəbədən şapbıltı ilə yerə yıxılıb, arxan ayazadla yaralanıb, yenə loğalıqdan hötət edirsiniz. Güya dəbənin belindəsiniz, hötət edirsiniz. Dəbədən yıxılıb, hötəti əldən vermişsiniz. Akşı belə eləməyin. Belə eləməyin. Belə etməyin. Onsuz da ayama hərrəsəniz. Sonu mən deyən varyanda gəlib satır. Sonu ondan o tərəfəci yoxdur. Mövcud durumda. Dünyanın mövcud vəziyyətində. Ola bilər ki, səhər dünyanın siyasi istəyi dəyişə bilər. Bəli, onda nəsə yarana bilər. Niyə bilirsiniz? Yatdığınızı gedib o hansısa sayt yox. Saytların hamısını siz saxlayırsınız. Saytları da o qəzetçələri də, mən həmişə deyirəm, Allah rəhmət eləsin Şamaxımı, Mərəzəli Zərxanımı. Toptan satış şor satardı həmişə bu dəmir yol bazarının üstündə. Zərxanımın bədəsində heç olmasa o qəzetləri alıb şor bükən vardı. İndi heç o qəzetə şor da bükən yoxdur. Ona itirdiyiniz vaxtı gedib saatlarla, nə bilim, günlərlə, ya telefonla, ya canına oturub itirdiyiniz vaxtı, oturun o Milli Məclisdə, o sizə ayda 7500 manat əmək haqqı verən Milli Məclisin gül kimi binasında, yumuşaq kreslosunda, qəşəng mikrofonunun qarşısında, oturun orada, qanun qəbul eləyin ki, bir dəfəlik bu məsələyə son qoysun. Son qoysun. Deməli, hansısa saytı yaşadacaq deyə, hansısa iPhone telefonunu jurnalistə ayda 5-10 manat pul verəcək deyə, belə-belə oynaya-oynaya 30 ili bədfaniyə vermişik, bir 30 ildə bundan sonra verək. Qardaş işinizlə məşğul olun da. Təkrar edirəm, 50 il gecə-gündüz böcək kimi işləyib, qocalı pensiya çıxmış insana verdiyiniz minimum pensiyadır da 230 manatdır. O 200 manat alır, amma siz cavan-cavan uşaqlarsınız. Maşallah, qalusluğu bağlayıb, hərçəndi mən özüm də arada bir qalusluq bağlayıram, qınamıram sizi, adam örgənir ona. Qalusluğu bağlayıb oturmuşsunuz, o milyardlar səpilib sizin üçün tikilmiş gözəl binanın gözəl yumşaq kreslosunda. Caban oğlansınız, enerjili insanlarsınız. Nədir o qanunu qəbul eləmək çətindir sizin üçün? Niyə qırdırırsınız bu əhalini bir-birinə? Mən istəmirəm adısa ki, siyahı məndə istədiyiniz vaxt hazırdır. İstəmirəm müxalifət dediyiniz dostlarınızın adını çəkim. İstəmirəm sizləri bir də adlandırım. Hamısını bilirəm. Hamısını. Hansınız, kimlə, hansı bucaqda, hansı telefonda cükküldəşirsiniz, razılaşırsınız, nəyi nə cür demək, nəyi nə cür demək. Siz sanki özünüzü elə aparırsınız ki, sanki sizi bax o cür yüksək səviyyədə yaşadan
devlet için yok, halk için yok. Sanki yadelli bir insan için işleyirsiniz. Bir çönüp o kıyafenizden çıkıp kenardan özünüze bakırsınız. Törettiğiniz emellerin neticesine bakırsınız. Kanun kabul edin. İşgal arazileri hakkında ne kadar ki Azerbaycan parlamenti kanun kabul etmeyip bak boş boş intervyulara, müsahibelere, ne bileyim iPhone telefonlara şerait yaratırsınız boş boş. Plankes Azerbaycan sərhədini kanunsuz keçdi, geldi Dağlıq Qarabağa. Əcəb elədi plankes. Əcəb elədi. O Dağlıq Qarabağın keçidində, o sərhədində Azerbaycan əskəri dayanmışdı. Azerbaycan əskəri dayanıb burada, mənim qarşımda gedirəm, avtomatı hazır eləyir atəşə ki, asaqqal geri çəkil, qanını bura tövmə. Mən postayam, əskərəm, mənə əmir var. Posta yaxına buraqma heç kəs. Çəkil kənara. Mən də ağlım kəsir, gözüm görür ki, o əskərdir, o düz deyil. O keşiklerdir. O keşiye getirilende hemen postu təhvil alanda o təlimatlandırılıb. O emri yerine getirir. Məni ora bıraxa bilməz. Mənim də haqqım, hüququm yoxdur ki, onun qoruduğu əraziyə daxil olum. Daxil olsam onun hüququ çatırır atəş açmağa. Hörmət eləsə uzaq başı az caralı məsafədə olsan, haviyə bir xəbərdarlıq ateşi açıb, ikincisini təpəmə vuracaq, öləcəm, sizlərdən üzüm qutaracaq. Sizin də məndən üzüm qutaracaq, yeri gəlmişəm. Bir halda ki, mənim sizlərdən üzüm qutarır, deməli, sizin də məndən üzüm qutaracaq. Çünki 30 ildir nə, siz əməlinizdən əçəmirsiniz, nəticəsi göz qabağındadır. Nə də mən əşəmirəm, nəticəsi göz qabağındadır. Sizin də əməllərinizin, mənim də əməllərimin nəticəsi göz qarşısındadır. Nə vaxta qədər olacaq bu? Nə vaxta qədər bir qanun qəbul etməyəsiniz ki? Bax, o, ora gələn hansısa bir xarici ölkə vətəndaşı qanunla məsuliyyət daşısın, cavabdehlik daşısın. Haqanışın oğlu yenə zəng eləyir. Bax Allah haqqı, alayım baxın. Bu deyir, bax həmən nömrədə. Bax görürsünüz, plus bir. Bax plus birlə. Haqanışın qarnından çıxan. Buyurun, bax belədir. Mənim də ekranım açan kimi onun siqnalı basılır ki, Haqanış zəng elə efiri pozulsun. Haqanışın da qarnından çıxanını alı kəsmir ki, mən telefonla çıxmaram efirə. Birbaşa kompüterinə çıxıram. Səsini almışam ki, telefon maneşiliyi eləməsin bizə. Siz o cür qanun qəbul etməyə bəzinə, bu cür görün neçənci dəfədir göstərirəm. Görün neçənci dəfədir göstərirəm onu ki, bax, bu cür maneşiliklər törədirlər. Əgər yaxşı oğlansınızsa, vətənsevən adamsınızsa, nömrəni görürsünüz də. Buyurun, qanunu ölçü götürün də. Nətər olur, sizin ekrana kimsə zəng eləyəndə haray salırsınız. Ki, hədə qorxu, ölümə təhdid elədilər. Söydülər bizi. Amma özgəsinin ekranının başına şam müsibəti gəlir, o barədə susursunuz. Hər iki tərəfi deyirəm, eynə. Dünən kimsə orada sosial şəbəkədə mənə minnətdarlıq eləyir və tövsiyə eləyir ki, mən müxalifətə çox da bənd olmayım, yol tutduğum yolu gedim. Yəni, o bənd olmağı mənim səhətimə yük olur, zərər vurur, ziyan vurur. Yox, qardaş, elə şey yoxdur. Boyunduğa qoşulmuş yükü çəkənləri ikisi də eyni qamçılanmalıdır ki, arabanı çəksinlər düz-düz istiqamətə, hərəsi bir istiqamətə çəkməsin. Ördək də döyülməlidir, xərçək də döyülməlidir.
balık da dövülməlidir. Qamçılanmalıdır ki, ay ördək, ay balık, ay xərçəng. Bu arabanı 30 illik olmuşsunuz burada, hərəniz bir tərəfə dartırsınız. Bu, bir istiqamətə dartılmalıdır. Buyurun, birləşin, istər müxalifət, istər siz parlament üzvləri. İşqal ara, aha qanışın doğduğu, özünü yorma da, vibrasiya ilə zır hazır başımıza aparma da, qoşmayacağım da səni. Hayganuşun benim ekranımda bir işi yoktu. Kabul edin kanunu. O torpaqlar bizimdir. O torpaq bizimdir. Ayda her bir didergine, o da her birine yok. Ben demişim. Her birine yok. Devletin hesabına menzille temin olunmuş didergine. Çörə pulu, nə bilim, su pulu, qaz pulu, işıq pulu verirsiniz. Amma özünün zəhməti ilə gedib bir daxal tikib yığışmışdı dərginə deyirsiniz ki, da sənin daxalın var, ged özünüz başını saxla, suyun da pulun ver, enerjinin da pulun ver. 60 manatı vermişsiniz. Amma özünüz 7424 manat pul arırsınız. Həmən didərgin də 16 saat dayanmadan sutkada avtobusda sürücülük eləyir. Buyurun, görün, siz de sutkada cəmisi 4-5 saat əyləşirsiniz de oradan Milli Məclisdə. Bütün gün orada olmuşsunuz. Buyurun, görün, həmin didərgindən neçə yüz dəfə artıq əməhək alırsınız ayda. Və yaxud həmin didərgin müəllimdən, həmin didərgin tibb bacısından, həmin didərgin süpürgəçidən, həmin didərgin nə bilim kimdən, sairdən və sairlərdən. Baxın, görün nə qədər artıq alırsınız. Yenə deyirəm, halalınız olsun. Halalınız olsun. Allah daha da artıq eləsin. Allah elə eləsin ki, 7424 manat yox, 17424 manat alasınız. Amma aldığınızın müqabilində suyu elə gətirin ki, o zabı ödəsin. Bildiğinizdə nəyi deyirəm? Yusun, təmizləsin. Bu nə edir? Yoxsa Milli Məclisin deputatının işi peşəsi qəzetçə, saatlara müsahibə verməkdir. Əsasən saata müsahibə vermək üçün dövcəngir. Təkrar edirəm, o saatların hamısının avtoboyunun dalında bu devlet dağıdır. Hamısının gazet, bosta nakir, reklam fəaliyyətiyle məşgul olur. Nə alır? Azərbaycanda nə var ki, nə reklam eləyəsən? Yəni, ondan da qazancı əldə eləyəsən. Bütün mətbuat Azərbaycan mətbuatı yaşayır yalnız devletin qanunu və başqa yollarla ayırdığı vəsaitlərin hesabına. Hamısı. Bir də orada bir gedib reket jurnalistika deyirsiniz. Ondan da var bir balaca. Ara bir gedib orada burada xox gəlib adını hallandıracaq, səni vəzifədən qovacaqlar deyib hərif hürif adamlardan 5-10 maaş çörək pul alıb dolandırlar. Bu formul olmasa Azərbaycanda bir dənə mətbuat işləyə bilir. Ağlanız mənə getməsin. Oturmuşam evində, aylıq internetin pulunu əmək haqqımdan ödəyirəm. Bu kompüter dərin dəsgahımı da neçə illərdə alıb quraşdırmışam öz halal zəhmətimlə. Bekar adamam. Baxıram mətbuatda, oxuyuram, dünyanın gecişatına baxıram. Ürəyim səbr eləmir, dözmür. Çıxıram, açıram bu ekranı. Bu ekrandan danışıb dərdimi deyirəm. Da başqa ekranlar kimi demirəm. Mənə pul verin, Sputnik açacağım. Pul göndərim bu hesaba, siyasi dustaqlara göndərəcəm, nə bilim, kimə göndərəcəm. Siz gətirin, verin mənə, mən apşaqlıq eləyim, paylayım yetim yesirə. Kişisiniz, adamsınız. Yetim yesirə əl tutmaq gözəl.
yaxşıdır. Amma da gedib kimdənsə qapısına girib müxtəlif yollarla hə yetim əl tuturuq sən də köməklə apar bu dəfə də özünü reklam elə. Biz gətirib kişilər yaxşı olan orada da boşlayın bunu. Boşluyun ey bunu. Hə papağınız o deyil. Hacanuş nə qədər deyil, nə deyil papağa? Hacanuş sizin papağa eləyir ey onu. Mənim papağıma yox. Mənim papağıma yox. Mən vaxtında eləmişəm. Eləmişəm. Vaxtında mənim bu dövlətə elədiyimi bu dövlət heç özü özünə edə bilməmişdi. Özü əldə edə bilməmişdi. Mən onu əldə edib vermişdim ki, buyurun, papağımız özümüzdə qalsın, Anuşa pampers olmasın. Siz onu başarmamışsınız. Papaq Anuşa pampers. Anuşa gətir oradan, narkotik də əkir. Narkotik ticarət yolu da eləyib oranı. Qanunsuz məşğullaşdırma da aparır. Beynəlxalq terrorçuların poligonuna döndərir olanı. Hamısını eləyir. Bir halda ki, Anuşla, Hayqanuş, Arakel'lə birləşib, beynəlxalq hüquq normalarına, beynəlxalq konvensiyalarına, tələblərinə tüpürür, deməli, hər şey eləyəcək də. Qanuna zidd hansı əməllər varsa, beynəlxalq hüququn, beynəlxalq konvensiyanın hansı tələbləri varsa, o cümlədən Cenevra konvensiyasının 10 tələbi var. Onu da Anuşla Hayqanuş pozub vecinə almır. Amma biz hələ də oturub dinləyirik. Ay Hayqanuşun oğlu, bəsdir, dedi, kişi yox, ey Hayqanuşda arvad olub Arakeldə, kişi bax, bax, belədir, zır hazır, bax, bax, zəhv olacaq, bax, baxın. Plus 1, 218, 413, 01, 70. Bax belədir. Bu cür neçə yüzlərlə onun blok eləmişəm nömrəsi. Amma yenə belə. Yenə bax elədir. Kimdir bunu saxlayan? Təbii ki, sizlərin adamlarıdır. Axtarın nömrəni göstərdim. Mənə subut eləyin ki, mənim adamım. Amma özünüz qəşəb edirsiniz kimdir o zəngirlər. Təkrar edirəm, ədəbdən kənar ifadə işlətmir mənə. Elə mənə dediyi budur ki, sən qalx İlham Əliyev, cəmaatı çağır İlham Əliyevin hakimiyyətini devirməyə. Əli Kərimliyə get qoşul. O günü də bir səs yazısı atıblar mənə, həmən bunun səsidir. Baxıram ki, Əli Kərimli giri söhür. Aha. Bax, belə bir provokatordur. Gəh, bu dəstəyə çağırır adamı, gəh həmin dəstəni söhür, nə danışdığını bilməyən bir debil bir xəstədir. Böyle, siz də qəşə tanıyırsınız bunu. Siz də qəşə tanıyırsınız. Onu yemləndirən, kebab yedizdirən, peysəri nə boyda adama döndərən, burada sizsiniz, o Amerikada deyil. O Amerikada deyil, o buradadır. Nömrə Amerika nömrəsi göstərdiyinə baxmayın. O oyunlar mənə keçmir, axı özünüz qəşə bilirsiniz. Belədir vəziyyət. Buyurun, o heç olmasa, heç olmasa, o papağın naminə olmasa da, o aldığınız əmək haqqının naminə, o aylıq əmək haqqıların naminə, o rahatçılığınızın naminə, buyurun, işğal əraziləri haqqında qanun qəbul eləyin. Bu, mənim xaiş və vətəndaş tələbimdir. Bu, xaişi etməyə mənə hüququ Azərbaycan Konstitusiyası verir. Bu tələbi etməyə mənə hüququ Azərbaycan Konstitusiyası verir. Başqa şey tələb eləmirəm. Varınızı, devlətinizi Allah daha da bol eləsin. Allah daha da bol eləsin, Allah evlatlarınızı daha da xoşbəxt eləsin. Gedin laf istəyir, Londonda yox, o Amsterdamda nə bilim, nə titirin, bir laf titirin. Amma bizim o quru torpağımızda
kanunsuz meskunlaştırma aparılmasına imkan vermeyin. Buna da imkan vermemeyin. Helalik bugüne, bu ana yana yolu sizin kanun kabul etmenizdir ki onu da etmişsiniz 30 ildir. Buyurun, ben yazıya bakayım. Görün, belki sual yazanlar var. Her sende ben danışan da öyle danışıram ki suala ihtiyaç kalmır. Səməd Səmədovun yazdığını görürsünüz ki, onlara qara fəhlə lazım deyil. Öz mənafelərinə güdürlər. Gördünüz nə yazır vətəndaş, Azərbaycan vətəndaşı. Şahin Qarayev, tanıdığım adam. Müharibə əlevidir. Gördünüz nə yazır? Düz yazır. Mən də razıyam. Düz yazır. Hüsalə Quliyeva yazır. Bax, gördünüz nə yazır? Düz yazır. Mən də razılaşıram onunla. Polat İbadov yazır. Müharibə veteranıdır. Qarabağ müharibəsi iştirakçıdır. Gördünüz nə yazır? Düz yazır. Düz yazır. Yalan yazmır. Yaltaqlanmır. Nə bilim, gəlişi gözəl sözü yazmır. Düz yazır. Sağ olsun. Və s. Sual yoxdur. Ona görə də icazənizlə mən efiri tərk edeyim. Haqanışın oğlu, ay Haqanışın oğlu, sən də özünü lezvalama. Sən mənim ekranımdan çıxıb danışa bilməzsən. Sən o keçmişçilərin sözü olmasın. Ölkənini mənim örüşümə tərəf uzada bilməzsən. Maman Haqanışla xalan Siranuş uzadıb, qoy gerək onların ölkəninə tərk asa bilirik. Ondan sonra yet yemləndiyin yerin ekranından çıx danış. Buradan yox. Qapalı yerdən budur. Vəziyyət budur. Mən deyirəmsə, deməli, kifayət qədər əsaslı şübhələr var ki, deyirəm. Yenə də, bax, elə zəhvur. Sağ olun, salamat qalın. Hesab edirəm ki, paylaşsanız, yardım etmiş olarsınız. Paylaşsanız, yardım etmiş olarsınız. Dünənə qədər mən ayrı əlaç yoxdur, yol budur, müharibə. İndiki zamanda müharibə bu ölkəni birbaşa kapitulyasiya təhlükəsi altına atmaqdır. Dedikcə, mən o cür dedikcə, o deputat müəllim bəy ağa dirənirdi, müharibə, yalnız periyod, əmir. İndi dünəndən keçib mən deyənə. Hələ mən deyənə gələcək. Hələ çox gələsiniz. Allah canınızı sağlasın, salamat qalın. Mən də çıxım həkimə getməliyəm. Görüm, imkan eləyim, gedim bir həkimlərinlə nə baxdı, görüşmürəm.